Salam əziz uşaqlar, bugünkü dərsimiz bədənimizin dirəkləri mövzusunda olacaqdır. Əziz uşaqlar, bədənimizin dirəkləri dedikdə biz dayaq hərəkət aparatını nəzərdə tuturuq. Təbii ki, bu aparatımız bizim iki sistemin birləşməsindən əmələ gəlir, sümük sistemi və əzələ sistemin birləşməsindən əmələ gəlir. Yəni, bu iki sistem ayrı-ayrı orqanlar sistemi olsa da, ayrı-ayrılıqda fəaliyyət göstərmir. Yalnız iki sistem birlikdə bizim hərəkətimizi, dayağımızı yəni təşkil edə bildiyi üçün bunu biz dayaq hərəkət aparatında birləşdiririk. Təbii ki, bugünkü dərsimiz biz sümük sistemi ilə yəni, bağlı olaraq keçəcəyik. Sümük sistemi əgər orqanlar sistemidirsə, deməli onun özünün orqanları var. Hər bir sümük bir orqandır və o müxtəlif toxumalardan təşkil olunubdur və bu sümüklərdə sümük toxuması daha üstünlük təşkil edir. Aşağı kurslardan yadınızdadır ki, sümük toxuması birləşdirici toxumanın bir növüdür və onun digər toxumalar kimi hüceyrələrdən və hüceyrəsi maddədən təşkil olunubdur. Lakin sümük hüceyrələrinin uzun çıxıntılara malikdir və hüceyrələr sümük toxumasının 3-də 1 hissəsini təşkil edir. 3-də 2 hissə isə hüceyrəsi maddənin payına düşür. Sümüğün özünün kimyəvi tərkibinə gəldikdə isə sümüğün tərkibində həm qeyri-üzü birləşmələr, həm də üzü birləşmələr var. Qeyri-üzü birləşmələrə kalsium duzları, fosfor duzları, maqneziyum duzlarının üzü birləşmələrə isə biz zülallar, yağlar və karbohidratları misal göstərə bilərik. Əziz uşaqlar, sümüğün tərkibində olan qeyri-üzü maddələr sümüyə sərtlik verir, üzü maddələr isə sümüyə elastiklik verir. Əgər biz sümüyü ehmalca qazın üstündə, hər hansı bir dəmir parçanın üstündə yandırsaq, onun tərkibində olan üzü maddələr tüstü halında yanaraq çıxacaq və sümüğün içərisində yalnız qeyri-üzü maddələr qalacaq və bu zaman sümüyə əl vursaq, onun çox sərt hissəciklərdən ibarət olduğunu görəcəyik. Deməli, sümüğün içində qalan qeyri-üzü maddələr doğrudan da sümüyə sərtlik verir. Əgər biz sümüyü 10%-li xlorid turşusuna salsaq və müəyyən müddətdən sonra görəcəyik ki, sümüğün içindəki qeyri-üzü maddələr xlorid turşusunda həll olmuş, onun içində yalnız üzü maddələr qalmış və bu zaman biz sümüyü ipi düyünləyən kimi o qədər elastik olur ki, onu ipi düyünləyən kimi düyünləyə bilərik. Demək, üzü maddələr sümüyə nə verir? Elastiklik verir. Təbii ki, üzü və qeyri-üzü maddələrin miqdarı yaşdan asılı olaraq dəyişə bilir. Uşaqlarda sümüyündə üzü maddələr daha çox, qeyri-üzü maddələr azdır. Amma insanın yaşı artdıqca, artıq qeyri-üzü maddələrin miqdarı çox, üzü maddələrin miqdarı isə azalmağa başlayır. Təbii ki, uşaqlar, sümüklərin özlərini bir sıra növlərə ayıracağıq biz. Var bizdə uzun borulu sümüklər, yastı sümüklər, qısa sümüklər və qarışıq sümüklər. Uzun borulu sümüklər o sümüklərdir ki, bu sümüklərin içərisində həm qan yaradıcı orqan olan qırmızı sümüklüyü olur, həm də piynə zəngin olan sarı sümüklüyü olur. Qalan sümüklərin içərisində isə yalnız qırmızı sümüklüyü olur. Uzun borulu sümükləri hansı sümüklər aiddir? Bazı sümüyü, sayıd sümüyü, yəni mil və dirsək sümüyü, but sümüyü, baldır sümükləri, yəni qamış və incik sümükləri, yastı sümüklərə aiddir döş sümüyü, çanaq sümüyü, kürək sümüyü, kəllə qapağı sümükləri, qabırğalar, bunlar bizdə yastı sümüklərə aiddir. Qarışıq sümüklərə onurğamızı təşkil edən fəqərələr, kəllənin əsasını təşkil edən sümüklər, bunlar qarışıq sümüklərdir. Qısa sümüklər isə əl daraq arxası, yəni bilək deyirik biz, bilək sümükləri, əl darağı, ayaq daraq arxası, ayaq darağı və barmaq falangala sümükləri isə qısa sümüklərə aiddir. İnsanın skeletini biz şərti olaraq 3 hissəyə böləcəyik. Kəllənin skeleti, gövdənin skeleti və ətrafların skeleti. Gəlin kəllənin skeleti ilə tanış olaq. Uşaqlar, kəllənin, yəni başın skeletini biz iki hissəyə bölürük. Kəllə qutusu, hansı ki beynimiz, baş beynimiz mühafizə olunur kəllə qutusu tərəfindən və üz şöbəsindən ibarətdir. Kəllə qutusuna hansı sümüklər aiddir? Şəkilə diqqətlə baxsınız, alın sümüyü. Alın sümüyü tək sümükdür. Təpə sümüyü. Təpə sümüyü isə cüt sümükdür. Biri sağda, biri solda olmaqla iki dənə sümükdür. Ənsə sümüyü tək sümükdür və ənsə sümüyündə iri ənsə dəliyi olur ki, onurğa beynin baş beyni əlaqələnməsini təmin edir, tək sümükdür.
Gicgah sümükləri, gicgah sümüğü cüt sümükdür. Biri sağda, biri solda. Və şəkillərdə diqqətlə baxsanız, gicgah sümüğü üzərində olan dəlik xarici qulaq keçəcəyini keçməsi üçündür. Və kəllənin şəkildə bu görsənmir, kəllənin əsasını təşkil edən iki sümük kəllə qutusuna aid olan sümüklərdir. Üst şöbəsinə isə, gəlin baxaq görə bəzilərini biz qeyd eləmişik slaytda. Burun sümükləri, bunlar cüt sümükdür, biri sağda, biri solda. Almacıq sümükləri cüt sümüklərdir, biri sağda, biri solda. Eyni zamanda üst çənə sümüyü, uşaqlar, üst çənəmiz bir dənədir, amma onun içərisində çənə sümükləri iki dənə, yəni üst çənə sümüyü cüt sümüklərdir. Yalnız üzdə alt çənə sümüyü tək sümükdür və kəllə qutusunda yeganə sümük alt çənə sümüyüdür ki, hərəkətlidir. Qalan sümüklər hamısı hərəkətsiz, yəni tikişlə birləşmiş sümüklərdir. Gövdənin skeleti isə 58-59 sümükdən ibarətdir və bunu da biz iki hissəyə bölürük, onurğa sütunu və döş qəfəsindən ibarətdir. Onurğa sütunu 33-34 fəqərədən ibarət, yəni sümüklərdən təşkil olunubdur. Bütün məməllərdə olduğu kimi insanda da onurğa sütunu 5 şöbədən ibarətdir. Boyun şöbəsi, yəni 33-34 fəqərədən 7-si boyun şöbədədir. Bu bütün məməllər sinifində belədir. Yəni əksər məməli heyvanlarda 12-si döş şöbəsinə aiddir, 5 bel fəqərəsidir, 5 oma fəqərəsi, 4-5 büzdüm fəqərəsidir. Təbii ki, biz bilirik ki, insanlar meymunlardan yaranan zaman quyruq reduksiya edilmiş və bizdə büzdüm reduksiya olunmuş, yəni rudiment bir orqan olaraq qalıbdır. Əksər insanlarda 4 fəqərədən ibarətdir, bəzən 5 fəqərədən də ibarət olar. Onun üçün də toplam bizdə minimum 33, maksimum 34 fəqərə olacaq onurğa sütununda. Döş qəfəsinə gəldikdə isə döş qəfəsimiz tək bir yastı sümük döş sümüyündən, eyni zamanda 24, yəni 12 cüt qabırğadan və bir də onurğa sütununda olan 12 döş fəqərəsindən ibarətdir. Təbii uşaqlar, 12 döş fəqərəsi həm onurğa sütununa aiddir, həm də döş qəfəsinin tərkibinin yaranmasında iştirak edir. Hər bir döş fəqərəsinə arxadan şəkildə diqqətlə baxsanız görəcəksiniz ki, arxadan 2 qabırğa birləşir və o qabırğalardan 7-si diqqətlə baxsanız, 7 cütü daha doğrusu qığırdaq vasitəsilə bilavasitə döş sümüyünə birləşibdir. Bunlar həqiqi qabırğalardır. 8-ci, 9-cu və 10-cu cüt qabırğalarımız qığırdaqla bir-biri ilə birləşib 7-ci qabırğaya birləşibdir. Yəni onlar döş sümüyünə gəlib çatmırlar. Bunlar yalançı qabırğalardır. 11-ci və 12-ci cüt qabırğalar isə nə bir-biri ilə birləşir, nə də döş sümüyünə gəlib çatır. Onlar sərbəst qabırğalardır. Və bu baxımdan biz döş qəfəsində 24 qabırğa, 1 döş sümüyü və 12 döş fəqərəsi toplam eləsək, o seti, yəni sümükdən ibarət olacaqdır. Ətrafların skeletinə gəldikdə isə, təbii ki, insanda 4 ətraf var. İkisi yuxarı ətrafdır, ikisi isə aşağı ətrafdır. Və istər yuxarı ətraf, istərsə də aşağı ətraf, hər ikisi iki hissədən ibarətdir. Onların qurşaq sahə hissəsi var və bir də sərbəst hissəsi var. Gəlin baxan görək ki, yuxarı ətraf qurşaq hissəsi hansı sümüklərdən ibarətdir? Körpücük sümüyü, bu bizdə iki dənə, yəni slaytda yalnız bir ətraf üçün verilib. Təbii ki, biz nəzərdə tutmalıyıq ki, ətrafımız iki dənədir. Bir körpücük sümüyü və arxada da bir kürək sümüyü. Bu bizim çiyin qurşağımızdır, yuxarı ətraf qurşağıdır. Sərbəst hissəsə nələr aiddir? Uzun borulu sümüklərdən olan bazı sümüyü. Sonra sait sümükləri, diqqətlə fikir versəniz, sait hissədə iki dənə sümük yerləşir, mil və dirsək sümükləri və əl pəncəsi. Və əl pəncəsi artıq mən slaytda qeyd eləmişəm, əl pəncəsi özü isə üç hissədən ibarətdir. Əl daraq arxası, bax burada bilək 8 dənə xırda bilək sümüyü yerləşir, əl darağı sümükləri 5 dənə və barmaq falangaları. Uşaqlar, diqqətlə fikir versəniz, görəcəksiniz ki, hər bir barmaq 3 falangadan ibarətdir. Yalnız baş barmağımızda 2 dənə sümük var, 2 falanga var. Yəni, falangaların özlərini toplasa, bir əlimizdə 14 dənə barmaq falanga sümükləri yerləşir. Aşağı ətraf skeletinə baxsaq, təbii ki, onda qurşaq və sərbəst hissəsi vardır. Qurşaq hissəsi çanaq sümüyü, yəni hər tərəfdə biri olmaqla iki çanaq sümüyümüz var. Sərbəst hissə isə
buz sümüğü, uzun borulu sümüklere aittir. Sonra aynı zamanda budla baldır arasında diz kapağı sümüğü yerleşir. Baldırda iki tane sümük yerleşir. Qamış ve incik sümükleri ve ayak pəncəsi sümükleri. Ayak pəncəsi de el pəncəsi kimi üç hissedən ibarətdir. Ayak daraq arxası burada 7 sümüktür. Bunlardan biri ən böyüyüdür, bu daban sümüyüdür. Ayaq darağı 5 sümük və falangalar eyni zamanda əldə olduğu gibi ayaqda da hər barmaqda 3 falanga yerləşir. Yalnız baş barmaqda isə 2 falanga yerləşir. Əziz uşaqlar, təbii ki, insanın skeletini məməllərin digər nümayəndələrin skeleti ilə yəni, müqayisə etsə, görəcək onların eyni quruluşdadır. Doğuşanın skeleti ilə, meymunun skeleti ilə, insanın skeleti ilə müqayisə etsək, onlarda da kəllənin skeleti, gövdənin ətraflarının skeletidir. Kəllə, kəllə qutusu və üz şöbədir, onurğa və döş qəfəsi gövdə skeletini verir. Onlarda da ətraflar qurşaq və sərbəst hissələrdən ibarətdir. Amma biz bilirik ki, insan yeganə varlıqdır ki, iki ayaq üstə dik yeriyir, yəni insan antropogenezdə insanın dik yeriməsi onun dayaq hərəkət aparatında mühüm dəyişikliklərə səbəb olmuşdu. Bunlardan biri onurğanın esvari əyrilməsi, yəni biz bilirik onurğamızda 4 əyrilik var. Onlardan ikisi boyun və bel şöbəsi önə doğru gedir. Bunlar bizdə lordozlardır. Döş və oma şöbə isə arxaya gedir, kifozlardır və bu 4 əyrilik hesabına insan dik dayana bilir. Fikir vermişsiniz mi uşaqlar? Yeni doğulmuş uşaq nə başını tuta bilmir, nə otura bilmir, nə də gəzə bilmir. Çünki onun onurğası düzdür, heç bir əyrilik yoxdur. 2 aylığında artıq uşaqda boyun əyrisi əmələ gəlir, yəni boyun irəliyə doğru gedir, ilk lordoz yaranır, uşaq başını tutmağa başlayır. 6 aylığında uşaqda döş əyriliyi əmələ gəlir, yəni kifoz əmələ gəlir və uşaq oturmağa başlayır. 1 yaşına yaxın isə artıq bel içəri girir, yəni lordoz təzdən içəri girir. Oma çölə çıxır və uşaq dik qalxır, yəni gəzməyə başlayır. Dik yeriməklə bağlı biz bilirik ki, heyvanlarda döş qəfəsi yanlardan basıqdır, insanda isə döş qəfəsi yanlara doğru yəni genişlənmişdir. Bundan sonra aşağı ətrafların üzərinə ağırlıq daha çox düşdüyü üçün aşağı ətraf sümükləri yuxarı ətraf sümükləri ilə müqayisədə daha güclü inkişaf etmişdir. Eyni zamanda beynimizin inkişafı ilə bağlı olaraq bizdə beyin qutusu 3 şöbəsinə görə daha çox inkişaf etmişdir. Məsələn, meymunlarda beyin qutusu və 3 şöbəsi təxminən bir-birə nisbətində olduğu halda insanda baş beyin inkişafı ilə bağlı olaraq beyin qutusu üzdən nisbətən 1/4 nisbətindədir. Yəni beyin qutusu üzdən daha çox inkişaf etmişdir. Əziz uşaqlar, bizim bugünkü dərsimiz bu qədər. Ev tapşırığını qeyd etməyi unutmayın. Təbii ki, uşaqlar, biz bilirik ki, ölkəmiz hələ də koronavirus təhlükəsi ilə qarşı-qarşıyadır və təbii ki, hər birimizdən belə bir vəziyyətdə ehtiyatlı olmağı, məsuliyyətli olmağı tələb eləyir vəziyyət. Əlləri sabunla yumağı, maska geyməyi və məsafə saxlamağı unutmayın. Sağ olun, gələn görüşlərə qədər. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu əsaslar, təsnifatı və alınması üsullarıdır. Əsasların tərkibi əsasən metal və hidroksil qruplarından ibarətdir. Yəni, buradakı bu N metalın valentini göstərir, çünki hidroksil qrupu 1 valentlidir. Məsələn, yazsaq natrium hidroksid. Bu da bir valentdir, bu da bir valentdir, formulu düzəltmirik. Kalsium hidroksid. Bura 2 yazacaq, çünki bu bir valentdir, bu 2 valentdir. Dəmir 3 valentdir, hidroksidini yazsa, onda bura 3 yazırıq. Gördüyünüz kimi, əsasların tərifi necədir? Əsaslar metal atomlarının bir və ya bir neçə hidroksil qrupları ilə birləşməsindən ibarət mürəkkəb maddələrdir. Oxuyanda sabit valentliləri elementin adını deyib hidroksid sözü deyirik, lakin dəyişkən valentliləri elementin adını dedikdən sonra onun valentini deyib, sonra hidroksid sözü əlavə edirik. Məsələn, natrium hidroksid, kalsium hidroksid,
Dəmir 3 hidroksid. Bu qayda ilə oxuyuruq. İndi gəlin əsasların təsnifatına baxaq. Əsaslar bir neçə səbəbdən təsnif olunur. Biri hidroksil qrupunun sayına görə. Hidroksil qrupunun sayına görə əsaslar olur 1 turşulu, 2 turşulu, 3 turşulu və s. Məsələn, natrium hidroksid 1 turşulu əsasdır. Kalsium hidroksid 2 turşulu əsasdır. Çünki 2 hidroksil qrupu var. Alüminium hidroksid 3 turşulu əsasdır. Çünki burada 3 dənə hidroksil qrupu vardır. Və bir də əsaslar təsnif olunur suda həll olmasına görə. Suda həll olmasına görə əsaslar iki cür olur. Bir, qələvilər, yəni suda həll olan əsaslar. Qələvilər. Bir də suda həll olmayan əsaslar. Suda həll olmayan. Qələvilər, qələvi metallarla, qələvi torpaq metalların hidroksidləri hesab olunur. Məsələn, litium hidroksid, natrium hidroksid, kalium hidroksid, kalsium hidroksid, barium hidroksid və s. Eyni zamanda bir də ammonium hidroksid də qələvidir. Ammonium hidroksid suda həll olan əsasdır. Lakin ammonium hidroksid davamsız olduğu üçün tez parçalanır ammoniaka suya, zəif əsas hesab olunur. Lakin digər əsaslar, yəni digər qələvlər, qələvi metalların hidroksidləri, qələvi torpaq metalların hidroksidləri bunlar qüvvətli əsaslar hesab olunur. Suda həll olmayan əsaslar iki yerə bölünür. Amfoter əsaslar Amfoter əsaslar tanıdığınız hansı oksidlər ki, amfoter idi, onların uyğun gəldiyi əsaslardır. Məsələn, sink hidroksid, berilyum hidroksid, alüminyum hidroksid. Eyni zamanda dəmir 3 valentli oksid amfoter idi, onun 3 valentli hidroksidi də amfoter əsasdır. Xrom 3 hidroksid, xrom 3 oksid də amfoter oksid idi, onun uyğun gəldiyi əsas da amfoter əsasdır və s. Yəni, oksidlərin təsnifatında hansı oksidlər ki amfoterdir, onların uyğun gəldiyi əsaslar suda həll olmayan amfoter əsaslar hesab olunur. Və amfoter olmayan əsaslar. Amfoter olmayan. Amfoter olmayan əsaslar hansı əsası oksidlər ki, su ilə reaksiya girmirdi, onların uyğun gəldiyi əsaslardır. Məsələn, mis 2 hidroksid, magneziyum hidroksid, dəmir 2 hidroksid. Gördüyünüz kimi, dəmir 2 oksid əsası oksid idi. Onun uyğun gəldiyi əsas da suda həll olmayan, ancaq amfoter olmayan əsasdır. Amma dəmir 3 hidroksid amfoter oksid idi. Onun uyğun gəldiyi əsas dəmir 3 hidroksid amfoter olan əsaslar sırasındadır. Və s. amfoter olmayan əsaslar da, dedik ki, suda həll olmayan, yəni su ilə reaksiyaya girməyən əsas oksidlərin uyğun gəldiyi əsaslar hesab olunur. İndi gəlin əsasların qrafik formuluna baxaq. Natrium hidroksid belə yazılır. Natrium O sonra hidrogenə birləşir. Məsələn, kalsium hidroksid 2 valentdir. Burada kalsium. Ona görə 2 hidroksil qrupu ilə birləşir. Kalsiumun valentli iş qollarını yazırıq və hər birinə hidroksil qrupunu birləşdiririk. Alüminium hidroksid. Alüminium 3 valentli olduğu üçün 3 hidroksil qrupu ilə birləşir və onun 3 valentli iş qollarının hər birinə bir hidroksil qrupu birləşmiş olur.
Əsaslar bir çox üsullarla alınır. Dedik ki, əsaslar bölünür qələvilərə, yəni suda həll olan əsaslara, bir də suda həll olmayan əsaslara. Suda həll olan əsasların laboratoriyada alınma üsulları aşağıdakılardır. Deyək ki, biz natrium hidroksidi almaq istəyirik. Birinci üsul. Natriumun su ilə qarşılıqlı təsirində. Adi şəraitdə natrium su ilə çox şiddətlə reaksiya girir və natrium hidroksid bir də hidrogen qazı əmələ gəlir. İkinci, natrium oksidin su ilə reaksiyasından almaq olar. Bu zaman alınır natrium hidroksid. Üçüncü, natrium hidridin su ilə reaksiyasından. Bu zaman yenə də natrium hidroksid, bir də hidrogen qazı alınır. Eyni ilə, əgər biz istəyirik ki, kaliumun hidroksidini alaq, onda bu natriumun yerinə hamısına kalium yazacaq. Deyək ki, kalsium hidroksidi almaq istəyirik, natriumun yerinə kalsium hidroksid yazırıq. Məsələn, kalsium su ilə reaksiyaya girdikdə alınır kalsium hidroksid, bir də hidrogen qazı. Məsələn, kalsium oksid su ilə reaksiyaya girdikdə alınır kalsium hidroksid və s. İndi gəlin, bu reaksiyanın gedişini izləyək. Dedim ki, fəal metallar su ilə çox şiddətlə reaksiyaya girir. Hətta o qədər şiddətlə reaksiyaya girir ki, suyun üzərində alov görsənir. Gəlin, bu təcrübəni izləyək. Az miqdar kiçik bir natrium parçasını kəsib, içərisində su olan kristalizatorun içərisinə atırıq. Gördüyünüz kimi natrium çox şiddətlə su ilə reaksiyaya girir və o qədər şiddətlə girir ki, suyun üzərində alov görsənir və qələvi natrium hidroksid alınır. Kalsium oksidinin üzərinə su gəldikdə kalsium hidroksidin alınmasına baxaq. Sınaq şüşəsinə bir qədər kalsium oksid götürürük, onun az miqdarını götürürük. Dökürük sınaq şüşəsinə və üzərinə bir qədər su əlavə edirik. Bu reaksiya sönməmiş əhəngin söndürülməsi reaksiyası adlanır və eksotermikdir. Əlimizi vurduqda sınaq şüşəsi isti olur. İndi burada qələvi alınmasını bilmək üçün ora bir qədər indikator fenoftalein əlavə edirik. Gördüyünüz kimi, məhlul moruğu rəngə boyandı. İndikatorlar mühiti təyin edən maddələrdir. Məsələn, əsasi mühiti, yəni qələvləri təyin etmək üçün fenolftalein, metiloranj və lakmustan istifadə olunur. Biz fenolftaleindən istifadə etdik. Fenolftalein moruğu rəngə boyanırsa, deməli, burada qələvi əmələ gəlmişdir. Qələvləri sənayedə metalların xloridlərinin suda məhlulunun elektrolizindən alırlar. Natrium xloridin suda məhlulundan sabit elektrik cərəyanı keçirdikdə sabit elektrik cərəyanı o zaman katodda hidrogen qazı, anodda xlor qazı və məhlulda natrium hidroksid alınır. Əgər kalium hidroksidi almaq istəyiriksə, kalium xloridin suda məhlulun elektrolizini aparacaq. Kalsium hidroksidi almaq istəyiriksə, kalsium xloridin suda məhlulun elektrolizini aparacaq. İndi gəlin, suda həll olmayan əsasların alınma üsullarına baxaq. Suda həll olmayan əsasları almaq üçün onların suda həll olan duzlarına qələvlərlə təsir edirik. Məsələn, mis 2 sulfat suda həll olan duzdur. Natrium hidroksidlə qarşılıqlı təsirdə olduqda yenə də birincinin əvvəli, ikincinin axırı ilə birləşir. Əmələ gəlir mis 2 hidroksid çöküntü halında alınır və ikincinin əvvəli, birincinin axırı ilə birləşdikdə natrium sulfat alınır. Və biz bunu valentli ilə düzəldirik formulunu. Və əmsallaşdıraq,
Burada hidroksil grubu 2'dir, natrium da her iki tarafta 2 tane oldu. Eliyle demir 3 kloridin üzerine kalium hidroksid gelsin. Demir 3 hidroksid neçə valentli duzu götürülürsə o kadar valentli də əsas alacaq. Kalium klorid. Və alüminium kloridin üzərinə kalium hidroksid gəlsək. Alüminium hidroksid. Aşağıya xətt çəkilən ox çöküntü olduğunu göstərir və kalium klorid. Gəlin bu təcrübələrin gedişinə baxaq. Sınaq şüşəsinə bir qədər mis 2 sulfat məhlulu tökürük. Sonra ora bir qədər kalium hidroksid əlavə edirik. Göründüyü kimi mis 2 hidroksidin çöküntüsü alınır. Mis 2 hidroksid də mavi rəngli çöküntüdür. Bu dəmir 3 xloriddir. Sınaq şüşəsinə bir qədər dəmir 3 xlorid dökürük. Dəmir 3 xloridin rəngi qonur rəngdə məhluldur. Və ora bir qədər kalium hidroksid əlavə edirik. Qonur rəngli dəmir 3 hidroksid çöküntüsü alındı. Və alüminium xlorid. Sınaq şüşəsinə bir qədər alüminium xlorid tökürük və üzərinə qələvi əlavə edirik. Kalium hidroksid qələvisidir. Göründüyü kimi alüminium hidroksidin həlməşik çöküntüsü alınır. Suda həll olmayan əsasları bu üsullarla alırıq. Təcrübələrdən gördünüz ki, mis 2 hidroksid mavi rəngli çöküntüdür. Dəmir 3 hidroksid qonur rəngli çöküntüdür, alüminium hidroksid isə ağ rəngli həlməşik çöküntüdür. Dərsimiz bu qədər. Sağ olun, sağlıqla qalın. Hello dear friends, welcome to our English lesson. I hope you are all fine. And if you are ready, please sit closer and let's start to learn interesting things. Today we will have a new unit. Unit 3, colors. Lesson 1, colors influence people. Please, children, open your books on the page number 37. As you know from the name of our today's topic, we will speak about colors and color influence. I want you to focus your attention on these pictures. They are all different. But what are the common elements of them? First, they are all colorful. Second, and the main thing, there is a rainbow in each picture. As you know, a rainbow is a natural event that appears after raining, and we can see it in the sky. Rainbows consist of 7 semicircles. Actually, they are full circles. But because we can see a limited distance to the horizon of the earth and the sky, we can see only a part of the circle. When we speak about colors, we should mention that all colors are taken from the nature. The nature is full of different colors and color shades. We can't count the number of colors in the nature. But if I ask you how many colors are there in the rainbow, your answer will be 7. Dear friends, do you know that every color has its own meaning? Pay attention. Here are 7 colors of a rainbow. Violet means spirituality. Indigo, in another way we can say dark blue. Indigo means infinity.
Blue means divinity. Green means nature. Yellow means wisdom. Orange means creativity. And the last one, red. Red means vibrancy. And what about the other colors? Purple means protective, wise, luxury, royal. Yellow, orange, red. I have already talked about these three colors. That's why I will continue with gray one. Gray means calm, strong, character. Black means power, formality. White means light, coolness. Pink means beauty, love. Gold means wealth, success, charisma, optimistic. And the last one, brown. Brown means stable, reliable, organic. Dear friends, we have primary colors. In another way, main colors. We have three primary colors: red, yellow, and blue. When we mix these primary colors, we will get new colors. They are secondary colors. Let's pay attention. If we mix red and yellow, we will get orange. If we mix yellow and blue, we will get green. If we mix blue and red, we will get purple. It's very important to know the mixture of the colors. Because, for example, you want to draw something, but you have limited number of pencils. For example, you want to draw something and color it with purple, but you don't have. But you have blue and red. When you mix these two colors, you will get purple. What color do we get if we mix red and yellow? Please think, children. Yes, orange. And what about how could we get green color if we have just yellow? Yes, we should mix yellow with blue one. We should get purple, but we don't have any colors. But I want to help you. Red, the first color is red. So the next one will be, yes, blue. So if we mix red and blue, we will get purple. Great job, children. Colors can be separated into two main categories: warm colors and cool colors. Please, children, pay attention. We have three main primary colors here: red, yellow, and blue. Warm colors are red, red-orange, orange, yellow-orange, yellow, yellow-green. Cool colors: red-violet, violet, blue-violet, blue, blue-green, and green. Warm colors can increase energy levels, but cool colors have relaxing, calming influence. Colors have power. They can impact our mood, behavior, emotion. They can be a source of information. They can give a message about you. They can be a powerful tool of communication. So that's why we should pay attention when we use colors, for example, in our dress or in our furniture and etc. Because when we are glad, happy, we wear bright colors. When we are sad, upset, we use pale colors. This is a national flag of Azerbaijan. The most appreciated symbol of an independent state is a national flag. The national flag is the emblem of freedom that symbolizes patriotism. The tricolor flag of Azerbaijan witnessed the magnificent events of our history. On the 9th of November in 1918,
For the first time, this tricolor flag was approved as the national flag by the Azerbaijan Democratic Republic. That's why we celebrate the 9th of November as the National Flag Day. On the 18th of October in 1991, this tricolor flag began waving as the national flag of the Azerbaijan Republic. We are proud of our flag. We are proud of our country. We are proud of our motherland. Long live Azerbaijan. Long live our soldiers. As our president Ilham Aliyev wrote in the memory book of the National Flag Museum, we will wave our tricolor national flag in Karabakh. We believe we will wave our national tricolor flag in every corner of our beautiful motherland. Dear friends, pay attention please. Our national flag consists of three equal horizontal white stripes. The upper stripe is blue. Blue means the unity of Turkic peoples. The second one is red. Red means democracy, modernity. The last stripe is green. Green means the symbol of Islamic unity. In the middle, we have half moon and eight pointed star. These two elements are also symbols of Turkic people. Children, be attentive. We will do this exercise together with you. Read the text about the flags of four countries and fill in the gaps with the words given below. Words are unity, crosses, carriage, modernity, symbol, moon, stars. As you see, this is a flag of Turkey. The flag of Turkey is red with a white crescent, and here we see some space and a star in its center. Yes, we see a white crescent moon and a star in its center. The name of Turkish flag is Ay Yıldız Moon Star or Al Bayrak Red Flag. Red and white colors on the flag symbolize the south and western branch of Turks. We continue with our national flag. There is a half moon and eight-pointed star on the flag of Azerbaijan. There are three colors on the national flag of Azerbaijan. We have talked about this. Blue means the unity of Turkic peoples, yes. What about red? Red means the symbol of the, yes, modernity. What about green color? Green means the symbol of Islamic unity. We continue with the flag of the USA. The common names of the flag of the USA are stars and stripes or Old Glory. There are 50, pay attention children, 50 what? And pay attention to the words. 50, yes, stars on the flag. They show the number of states in the USA. Red means, we mean these red stripes. Yes, carriage. The British flag is often called the Union Jack. There are several emblems on the Union flag. They are, please pay attention, they are crosses of the patron saints, holy protectors. Dear children, assignment. Please think of a country that you would like to visit in the future. Do research and prepare a presentation about its flag. Please include the following: description of the flag, what each symbol on it represents, and its history. Dear children, I have already completed my today's lesson, but I want to mention one thing else. The risk of coronavirus is growing day by day. Please follow these simple rules. Use a mask, wash your hands with soap, stay at home,
Use sanitizer, keep your distance, avoid contact. Please, dear children, take care of yourself and your family members and see you next lesson. Bye! Salam əziz 8-cilər. Coğrafiya dərsində hər birinizi xoş gördük. Ümid edirəm ki, yaxşısınız. Coğrafiyadan bugündən etibarən yeni bir bölməyə başlayırıq. Yeni bölməmiz yerin hərəkəti və onun coğrafi nəticələri. Aşağı sinifdə keçdiklərimizi yadınıza salsaq, günəş sistemi, günəş sisteminə daxil olan planetlər, peyklər, meteor və asteroidləri düşünə bilərik. Belə ki, günəş sisteminə, günəşin ətrafında dövr edən planetlər, planetlərin ətrafında dövr edən peyklər, meteorlar və asteroidlar aid edilir. Yadınıza salsaq, planetləri iki əsas qrupa bölürdük. Daxili planetlər və xarici planetlər. Daxili planetlərə Merkuri, Venera, Yer, Mars, xarici planetlərə isə Jupiter, Saturn, Uran və Neptun aid edilirdi. Yer yeganə yaşayış olan planetdir. Bu bölməmizdə biz Yerin öz oxu ətrafında və Günəş ətrafında hərəkətini öyrənəcək və geniş araşdırmalar aparacaq. Bugünkü mövzumuz isə qurşaq vaxtıdır. Yerin öz oxu ətrafında hərəkəti bir günə, yəni 24 saata dövr edir. Yerin öz oxu ətrafında hərəkətindən gecə-gündüz sutkalıq ritmik proseslər, eləcə də briz küləkləri yaranır. Yer həm günəş ətrafında, həm də öz oxu ətrafında hərəkət edir. Yerin öz oxu ətrafından hərəkətindən gecə-gündüz prosesi formalaşır. Yer kürə şəklində olduğundan günəşdən istiliyi və işığı eyni dərəcədə almır. Yerin bir tərəfində gündüz olduqda, digər tərəfində gecə müşahidə olunur. Eləcə də bir tərəfində səhər olduqda, digər tərəfində axşam müşahidə olunur. Ona görə də ölkələr arasında zaman fərqləri yaranır. Şərqdə yerləşən ölkələr bizim ölkədən saat etibarilə irəli, qərbdə yerləşən ölkələr isə saat etibarilə bizdən geri olur. Ümumiyyətlə, yer kürəsi 360 dərəcə çevrədən ibarətdir və 1 saata 15 dərəcə hərəkət edir. Və beləliklə də 24 saat qurşağı yaranır. 24 saat qurşağından 0-dan 12-yə qədər olanlar şərq yarım kürəsində, 12-dən 24-ə qədər olanlar isə qərb yarım kürəsində yerləşir. Hər hansı bir məntəqənin uzunluğunu bilməklə, onun yerləşdiyi saat qurşağını tapmaq mümkündür. Eləcə də ölkələrin uzunluqlarını, yerləşdiyi meridian xətlərinin uzunluqlarını bilməklə, ölkələr arasında zaman fərqini hesablamaq və saatları tapmaq mümkündür. Gəlin onlara birlikdə nəzər yetirək. Qurşaqların hesablanması Greenwich meridianından hesablanır. Greenwich meridianı 0, 24-cü saat qurşağı hesab olunur. Birinci saat qurşağı 7,5 ilə 22,5 dərəcə arasında yerləşir. Sıfırıncı saat qurşağı isə 7,5 dərəcə şərq, 7,5 dərəcə qərb uzunluqları arasında olan meridianları əhatə edir. Uşaqlar, gəlin baxaq, şərq yarımkürəsində yerləşən hər hansı bir məntəqənin saat qurşağını tapmaq üçün nə etmək lazımdır? Məsələn, Bakı 50 dərəcə şərq uzunluğunda yerləşir. 50 dərəcə şərq uzunluğunun hansı saat qurşağında yerləşdiyini tapmaq üçün biz meridianı 15-ə bölürük. Çünki 1 saata 15 dərəcə yer kürəsi hərəkət edir. Və tapdığımız qalıq 7,5-dən böyük olarsa, aldığımız cavabın üzərinə 1 gəlirik. Yox, 7,5-dən kiçik olarsa, olduğu kimi qalar. Yəni, 50 dərəcə şərq uzunluğu 3-cü saat qurşağında yerləşir. Gəlin indi digər bir uzunluğa nəzər yetirək. 117 dərəcə şərq uzunluğunda yerləşən Pekin şəhərinin hansı saat qurşağında yerləşməsini tapmaq üçün yenə onu 15-ə bölürük. Və
və baxırıq ki, qalığımız 7,5-dən böyükdür. Qalıq 7,5-dən böyük olduqda cavabın üzərinə 1 əlavə edirik. Demək ki, 117 şərq uzunluğu 8-ci saat qurşağında yerləşir. Qərb yarım kürəsində yerləşən uzunluğun hansı saat qurşağında olduğunu tapmaq üçün məsələn 63 dərəcə qərb uzunluğu. Yenə eyni qayda ilə 15-ə bölürük. Qalığa baxırıq. Qalıq 7,5-dən kiçik olduğuna görə 1 əlavə etmirik. Qərb yarım kürəsində olduğundan 4 deyil, 24-dən 4-ü çıxırıq. Demək ki, 63 dərəcə qərb uzunluğu 20-ci saat qurşağında yerləşir. Hər hansı bir saat qurşağının yerləşdiyi uzunluğu tapmaq üçünsə uşaqlar, həmən verilən saat qurşağını 15-ə vurmaq lazımdır. Məsələn, 4-cü saat qurşağının hansı meridian xətti üzərində yerləşdiyini tapmaq üçün 4-ü 15-ə vururuq. 60. 0-dan 12-yə qədər şərq yarım kürəsində olduğu üçün demək ki, tapdığımız dərəcə 60 dərəcə şərq uzunluğunda yerləşir. 60 dərəcə şərq uzunluğu 4-cü saat qurşağının orta meridianı hesab olunur. Yəni, 4-cü saat qurşağının orta meridianı 60 dərəcə şərq uzunu, 7,5 dərəcə şərqə, 7,5 dərəcə qərbə bütün bu aralığı 4-cü saat qurşağı əhatə edir. 67,5 dərəcə şərq uzunu, 52,5 dərəcə şərq uzunu. Demək ki, 52,5 dərəcə ilə 67,5 dərəcə aralığında 4-cü saat qurşağı yerləşir. Əziz 8-cilər, indi isə gəlin, dərsin sonunda verilən tapşırığa nəzər yetirək. Şəhərləri yerləşdiyi saat qurşaqlarına uyğun qruplaşdırın. Astana şəhəri 72 dərəcə şərq uzunluğu. İzah etdiyim qaydada 72 dərəcəni 15-ə bölürük. Baxırıq ki, qalıq 7,5-dən böyükdür. Qalıq 7,5-dən böyük olduğundan cavabın üzərinə 1 gəlirik. Demək ki, Astana 72 şərq uzunluğu 5-ci saat qurşağında yerləşir. İndi isə baxaq Əriyyat şəhərinə 46 dərəcə şərq uzunluğu. Yenə eyni qayda ilə 46-nı 15-ə bölürük. Baxırıq ki, qalığımız 7,5-dən kiçikdir. Demək ki, 3-cü saat qurşağında yerləşir. Üzərinə 1 əlavə etmirik. Astana 5-ci saat qurşağı, Əriyyat 3-cü saat qurşağında yerləşir. İndi isə gəlin, qərb yarım kürəsində yerləşən bir uzunluğa nəzər yetirək. Yenə eyni qayda ilə 77-ni 15-ə bölürük. Baxırıq ki, qalığımız 7,5-dən kiçikdir. Ona görə 5 olduğu kimi qalır. Qərb yarım kürəsində yerləşdiyi üçün 24-dən 5-i çıxırıq, edir 19. Demək ki, Vaşinqton 77 qərb uzunluğu 19-cu saat qurşağında yerləşir. Digər tapşırığa nəzər yetirsək, Azərbaycanda 31 dekabr 23:00-dur. Aşağıdakı ölkələri verilən tapşırığa uyğun qruplaşdırın. Vietnam, İspaniya, Böyük Britaniya, Yaponiya, Çin, Kuba, Monqolistan, Fransa. Bir variantda biz yeni ili hələ qarşılamağa hazırlaşan ölkələri. Digər variantda isə yeni ili artıq qarşılayan ölkələri tapmalıyıq. Yadınıza salaq ki, şərqdə yerləşən məntəqələr saat etibarı ilə daha irəlidə olur. Demək ki, Azərbaycandan şərqdə olanlar artıq yeni ili qarşılamış olacaqlar. Azərbaycandan qərb tərəfdə yerləşən ölkələr isə hələ yeni ili qarşılayacaqlar. Gəlin buna xəritə üzərində nəzər yetirək. Monqolistan, Yaponiya, Çin, Vietnam
Bakıda 23.00 olanda artıq yeni ili qarşılamış olan ölkələr olacaq. Çünki onlar Azərbaycanın şərq tərəfdə yerləşirlər. Böyük Britaniya, Fransa, İspanya, Kuba isə hələ yeni ili qarşılayacaqlar. Çünki onlar Azərbaycanın qərb tərəfdə yerləşmiş ölkələrdir. Əziz şagirdlər, digər tapşırıqları da yerinə yetirməklə biliklərinizi daha da genişləndirə bilərsiniz. Uşaqlar, mənim şagirdlərim koronavirusdan qorunmaq üçün bütün qaydalara əməl edirlər. Siz də virusdan qorunmaq üçün gigiyenik qaydalara əməl edin ki, sağlam olaq. Çünki sağlamlıq önəmlidir. Özünüzə yaxşı baxın, sevdiklərinizi və özünüzü qoruyun. Və virusla bağlı bütün məsələlərə diqqətlə əməl edin. Salam əziz şagirdlər. Bugün biz məntiq əməliyyatlar və ifadələr, məntiq əməliyyatların xassələri mövzuları ilə tanış olacağıq. İlk öncə ötən dərslərimizi gəlin yadımıza salaq. Mülahizə haqqında ötən dərslərimizdə öyrənmişdik və artıq bilirik ki, məzmunu bir mənalı olaraq həqiqət və ya yalan kimi qəbul olunan istənilən bir cümlə mülahizə adlanır. Məsələn, gəlin belə bir mülahizəyə nəzər yetirək. Əgər biz desək ki, Azərbaycan bayrağı 3 rəngdən ibarətdir, sizcə bu mülahizə doğrudurmu? Təbii ki, bu doğru deyil. Azərbaycan bayrağında göy, qırmızı və yaşıl rənglərlə yanaşı ağ rəng də var ki, ayın və ulduzun rəngini də biz bura əlavə edə bilərik. Gəlin baxaq. Bəs bir neçə şərtdən ibarət olarsa, biz bu ifadələri necə tərtib edərik? Bunun üçün biz belə bir açar nümunəsinə baxaq. Gördüyünüz kimi, lampanın işığının yanması üçün hər iki açarda cərəyan olmalıdır, yəni onlar qapalı olmalıdır. Sizcə, burada neçə mülahizədən istifadə etmək lazımdır? Təbii ki, iki mülahizədən istifadə olunacaq. Birinci dəyişdirici açarın işə salınması, yəni qapalı olması və eyni zamanda ikinci dəyişdirici açarın da qapalı olması halı ödəndiyi zaman, o zaman lampa yanacaq. Beləliklə, biz burada və ilə iki mülahizənin birləşdiyini gördük. Bu isə məntiqi mülahizə əməliyyatı adlanır. Mülahizələrin bir neçə növü var. Sadə mülahizələr və mürəkkəb mülahizələr. Sadə mülahizələr zamanı mülahizənin heç bir hissəsi ayrılıqda bir mülahizə olmadığı üçün buna sadə mülahizə deyirik. Lakin mürəkkəb mülahizələr zamanı bu cür mülahizələr sadə mülahizələrdən ibarətdir və onlar məntiqi əməliyyatlar vasitəsilə birləşdirilib. Gəlin bu nümunələrə baxaq. Ədəd müsbətdir. Burada yalnız bir şərtimiz var. Ədədin sıfırdan böyük olma şərti. Deməli, bu mülahizə sadə mülahizədir. Ədəd müsbət və cütdür. Bu zaman isə biz iki şərtin yerinə yetirilməli olduğunu görürük. Ədəd həm sıfırdan böyük olmalıdır, həm də ikiyə tam bölünməlidir. Bu isə mürəkkəb mülahizədir və biz görürük ki, o və əməliyyatı vasitəsilə birləşdirilib və biz dedik ki, bunlar məntiq əməliyyatlarıdır. İlk öncə və-yə, yəni konyuksiya. Başqa sözlə desək, məntiqi vurma əməliyyatına gəlin nəzər yetirək. Və ilə birləşdirilmiş mülahizə o zaman doğru ola bilər ki, hər iki mülahizə doğru olsun. Əks təqdirdə ümumi mülahizə yalan olacaq. Konyuksiyanın yazılış formalarını biz burada görə bilərik, müxtəlif formalarda biz onu təsvir edə bilərik. Eyni zamanda biz Python proqramlaşdırma dilində ən dilə də tanış olmuşduq. Disyunksiya, başqa sözlə desək və ya məntiqi əməliyyatı, başqa sözlə adlandırsaq məntiqi toplama əməliyyatı da biz bunu deyə bilərik. Burada hər iki mülahizə yalnız o zaman yalan ola bilər ki, ikisi də, hər iki sadə mülahizədə yalan olsun. Qalan hallarda isə o doğru olacaq. Disyunksiyanın da yazılış formalarını biz buradan görə bilərik və Python-da OR məntiq əməliyyatı ilə artıq biz tanışıq. Digər bir məntiq əməliyyatımız inkar, başa sözlə desək, inversiya. Burada biz mülahizəni inkar etməliyik. Əgər mülahizəmiz doğrudursa, onu inkar etməklə biz onu yalan mülahizəyə çevirmiş olarıq və əksinə. İnversiyanın da burada yazılış formalarını görə bilərsiniz. Biz əsasən üstdən xətt vasitəsilə onu təsvir edəcəyik. Python-da isə not məntiq operatoru ilə biz artıq tanış olmuşduq. Gəlin belə bir nümunəyə nəzər yetirək. Burada mülahizələr dəyişənlər vasitəsilə təsvir olunub. Ümumi mülahizədə
biz Nərminənin gəzməyə gedib gedə bilməyəcəyini araşdıracağıq. Siz burada hər bir mülahizəni görə bilərsiniz. A. Ana gəzməyə icazə verdi. B. Ev tapşırığı yerinə yetirilib. C. isə bugün məktəb günüdür. Bu məntiqi ifadədə 3 məntiq əməliyyatından istifadə olunub. İlk öncə biz A-ya nəzər yetiririk. A üzərində heç bir əməliyyat aparılmadığına görə mötərizəyə baxmalıyıq. Riyaziyyatda olduğu kimi burada da mötərizə daxilinə ilk öncə baxmaq və onu həll etmək lazımdır. Mötərizə daxilində isə biz ilk növbədə S-ni inversiya edirik. Daha sonra isə və ya vasitəsilə onların birləşdiyini görürük, yəni məntiqi toplama əməliyyatı vasitəsilə. Ən sonda isə ümumi ifadənin nəticəsini tapmaq üçün A ilə aldığımız ifadəni məntiqi vurma vasitəsilə hesablayırıq. Gəlin, doldurulmuş həqiqilik cədvəlinə nəzər yetirək. Burada hər bir mülahizəyə 0 və 1 qiymətləri vermişdir. Bu isə onun doğru və yaxud da yalan olduğunu göstərir. Və əməliyyatlar ardıcıllıqla yerinə yetirilmişdir. Gəlin, birinci sətrə nəzər yetirək. Hər bir ifadəyə 0 qiymətinin verildiyini görürük. Yəni, hər üçü yanlışdır. Və S, inversiya olunduğu zaman isə biz onun bir qiymətini aldığını görə bilərik. B və ya S-nin inversiyası. B bizdə 0 idi, S-nin inversiyası isə 1 idi. 0 və ya 1 bir qiymətini verəcək. Və ən sonuncu ifadəmizdə isə biz A-nın bu ifadə vasitəsilə məntiqi vurma vasitəsilə birləşdiyini görərik. A 0-dır, bu ifadəmiz isə 1 qiymətini alır. 0 və 1 0 qiymətini verəcək. Yekunda biz Nərminənin gəzməyə gedib gedə bilməyəcəyini araşdırırıq. Nərminə hansı hallarda gəzməyə gedə bilər? Biz yekun ifadənin bir qiyməti aldığı nəticələri görə bilərik. Hansı hallarda olduğunu isə biz burada qırmızı işarələrlə təsvir olunan hissəyə nəzər yetirsək görə bilərik. Bəs ifadələri ixtisar etmək mümkündürmü? Bu zaman necə olacaq? Riyaziyyatda olduğu kimi, informatikada da məntiqi ifadələr üzərində müxtəlif əməliyyatlar aparmaq olar. Məntiqi vurmada vuruqların yerini dəyişdikdə nəticəmiz dəyişməyəcək. A və B bərabərdir B və A-ya. Məntiqi toplamada da riyaziyyatda olduğu kimi toplananların yerini dəyişdiyimiz zaman cəm dəyişmədiyi kimi burada da və ya vasitəsilə birləşdirilmiş ifadələrdə ifadələrin yeri dəyişdiyi zaman nəticəmiz dəyişməyəcək. Bu yer dəyişmə qanunu adlanır. Digər bir qanunumuz qruplaşdırma qanunudur. Biz burada məntiqi vurmada və məntiqi toplamada mötərizələrdən istifadə olunduğunu görürük ki, mötərizələrin yerini dəyişdiyimiz zaman nəticə yenə də dəyişməyəcək. Növbəti qanunumuz bölüşdürmə qanunu. Burada məntiqi vurma və məntiqi toplama vasitəsilə ifadələr üzərində bölüşdürmə qanunun tətbiq olunduğunu görə bilərik. Burada A və B və ya S-nin nəticəsi necə olacaq? A və B və ya A və S. Siz burada V-ni vurma və yanı isə toplamayla əvəz edərək riyaziyyatdakı eyni qanunu burada tətbiq edə bilərsiniz və nəticənin eyni alındığını görə bilərsiniz. İki qat inkar qanunu. Burada hər hansı bir ifadənin inversiyasının inversiyası bizə nəticədə eyni ifadəni verəcək. Təkrarlanma qanunu. A və A bizə A-nı verir, yəni eyni ifadəni verir. Eyni zamanda və ya-da da A və ya A bizə yekunda yenə A-nı verəcək. Udulma qanunu. Burada biz udulma qanunu üçün məntiqi vurmada və məntiqi toplamada tətbiq olunmuş qanunu görə bilərik. Nəticədə hər ikisində A alınacaq. Məntiqi vurma və məntiqi toplama üçün 0-a və 1-ə tətbiq olunmuş eyni qanunları görə bilərik. 0-ı hər hansı bir ifadəyə vurduğumuz zaman, yəni məntiqi vurma vasitəsilə vurduğumuz zaman 0 qiymətini ala bilərik. 1 vasitəsilə tətbiq elədiyimiz zaman isə biz yekunda eyni ifadəni ala bilərik. Gəlin, platformada verilmiş 6 nömrəli tapşırığa nəzər yetirək. Burada bizə belə bir ifadə verilmişdir ki, bu ifadəni biz sadələşdirməliyik. Məhz məntiqi əməliyyatlar üzərində öyrəndiyimiz xassələri tətbiq edərək bu tapşırığa gəlin baxaq. İlk öncə bu ifadəyə nəzər yetirməliyik. Bu ifadənin nəticəsini araşdıraq. Udulma qanununun tətbiq olunmasını görə bilərik və udulma qanununda artıq öyrəndiyimiz metodlara görə biz nəticədə bu ifadənin A-ya bərabər olduğunu görə bilərik. Verilmiş ifadənin yerinə A-nı qeyd etdiyimiz zaman isə biz nəticədə yenə eyni udulma qanununun tətbiq olunduğunu görə bilərik və ümumi olaraq ifadənin
A'ya bərabər olduğunu tapa bilərik. Beləliklə, yekunda biz verilmiş ifadənin sadələşdirildiyi zaman A qiymətini aldığını görə bilərik. Bugün biz əsas məntiqi əməliyyatları və onların bir çox xassələri ilə tanış olmuş olduq. Platforma tapşırıqlarını yerinə yetirməyi unutmayın. Sağ olun, növbəti dərslərimizdə görüşərik.